Ümumiyyətlə, Almanya'da təhsil alan tələbələrin sayı qat-qat artırır və mənim fikrimcə bu əsas iki dənə məqam üstündə durur. Birinci odur ki, təhsil səviyyəsi özü Almanya'da təbii ki, çox yüksək olaraq əsas texniki və tibdə belə deyim, keyfiyyəti mən deyərdim ki, çox yaxşıdırlar. Həm də təhsil haqqı özü belə deyim, əgər dövlət universitetisə semestrdə 300 euro, 320 euro ildə 640 euro düşür haradasa. Və ona görə bir adam başa düşür, niyə görə adam ümumiyyətlə tələbələr Almaniyanı seçirlər. Dediyim kimi, çoxsu universitet dövlət olaraq əsas Almaniyada təhsil keçirilir. Və ona görə də birinci növbədə dil sertifikatı əldə olmaq çox vacibdir. Burada testaf, DSH və s. sertifikatlar əldə edə bilərsiniz. Amma mən şəxs olaraq testafı vermişdim, həm testafı məsləhət görürəm. Testaf demək olar ki, IELTS-ın Alman dilinin IELTS-ıdır. Və ikinci məqam bu, təbii ki, 12 ili attestatı tələb olunur Almaniyada. Və burada siz ya A-Level və ya IB-ni seçə bilərsiniz, IB-ni bitirib gedə bilərsiniz. Burada təbii ki, LANDAU məktəbinin üstünlük var. Və ya 1 il Foundation keçirsiniz Almaniyada, Studium Kolleg adıdır. Burada 3 variantlar var, T kurs, M kurs, W kurs, bu texniki və bu tip üçündür. Və burada da ekonomika üzrə oxuyan şagirdlər, tələbələr üçün də axırıncı kursu keçirlər əslində. Və ondan sonra da universitetə qəbul alırlar. Və ya Azərbaycanda bir il universiteti bitirib Almaniyaya gedə bilərlər, Almaniyada təhsil ala bilərlər.